Türkiyədə yerli özünü idarə orqanlarına keçirilmiş seçkilərdə ən az səs toplayan partiyanın adı açıqlanıb. Bu güc birliyi partiyasıdır ki, səs vermə zamanı cəmi 3 səs toplayıb. Bununla da o cümhuriyyət tarixində seçkilərdə ən az səs toplamış siyasi partiya kimi qeydiyyata düşüb. Xatırladaq ki, Türkiyədə yerli özünü idarə orqanlarına keçirilmiş seçkilərdə səslərin 99%-dən çoxu hesablanıb.